Bəzi ölkələrdə, o cümlədən Fransada erməni terror təşkilatının ifrat erməni radikal dəstələrinin Dağlıq Qarabağda baş verənlərlə bağlı obyektiv mövqe nümayiş etdirən jurnalistlərə hədə qorxu gəlməsi hallarına tez-tez rast gəlirik. Fransanın TF1 telekanalı, New York Times və digərləri buna nümunədir. Bu, mahiyyət etibarilə Ermənistanın Azərbaycana qarşı apardığı təcavüzkar hərbi siyasətin xarici ölkələrdə davamıdır. Beynəlxalq informasiya məkanında əsl həqiqətlərin yayılmasının qarşısını almağa çalışan erməni lobbisi müstəqil media nümayəndələrini susturmaq üçün radikal addımlar atır. Bu hadisələrin özünü demokratiyanın beşiyi hesab edən Fransada baş verməsi isə olduqca təəccüblüdür. Belə ki, bir neçə gün əvvəl Dağlıq Qarabağ münaqişəsi ilə bağlı reportajı erməni diasporunun təzyiqinə tuş gələn Fransa telekanalı TF1-in müxbiri Lizron Budul və telekanal rəhbərliyi ermənilər tərəfindən ölümlə hədələnib. Maraqlı məqam odur ki, TF1-dən fərqli olaraq müsəlmanları təhqir edən, İslam dəyərlərini aşağılayaraq siyasi barbarlıq nümayiş etdirən Charles Hebdo nəşrinin rasist karikaturaları isə bütün ölkə boyu müdafiə edilir. Macron öz açıqlamasında bildirdi ki, Charlie Hebdo jurnalı Fransada fəaliyyət göstərən bir media qurumudur və Fransada media azadlığının mövcud olması ona şərait yaradır ki, onu göstərir ki, Fransa dövləti Charlie Hebdo'nun fəaliyyətinə hər hansı bir şəkildə müdaxilə edə bilməz. TF1 kanalının dərc elədiyi reportajın Ermənistanın, ermənilərin etirazlarından sonra internet platformasından çıxarılması, istər telekanala, istər jurnalistə qarşı ermənilər tərəfindən aparılan qanuna zid, hüquqa zid davranışların, ölüm təhdidlərinin adekvat qiymətləndirilməməsi, cəzalandırılmaması burada bir ikili standartın olduğunu göstərir. Artıq Fransanın bugünkü tarixi ikili standart nümunələri ilə zəngindir. İndi bu ölkədə xəstə təfəkkürlü karikaturaçılar, obyektivlik göstərən və həyatını riskə ataraq döyüş bölgəsindən reportaj hazırlayan jurnalistlərdən daha əhəmiyyətlidir. Bu isə Fransız sayığı demokratik dəyərlərin nəticəsi kimi başa düşülür. Biz görürük ki, bir tərəfdən Charlie Hebdo'ya gəldikdə burada media azadlığı fenomeni qabardılar. Jurnalın fəaliyyətinə hər hansı bir şəkildə müdaxilənin yol verilməzliyi iddia olunur. Digər tərəfdən ermənilərin nümayişlərindən sonra Fransız telekanal TF1 geriyə addım atır, həmin reportajı öz platformasından çıxardı. Ekspertlər hesab edir ki, media nümayəndələrinə qarşı bu kimi təzyiqlər ümumilikdə Avropada və Amerikada qanunvericiliyə təhdid hesab olunur. Erməni lobbisinin təhdidləri söz və ifadə azadlığı kimi ali dəyərləri heçə sayır. Dünyanın aparıcı media qurumları, insan hüquqları birlikləri və beynəlxalq təşkilatları bu təhdidlərə və mənəvi təzyiqlərə biganə qalmamalıdır. Pərvin Muradzadə, ATV Xəbər.